Azerbaycan halkını Dünya Azerbaycanlılar Dayanışma Günü vesilesiyle tebrik ediyorum. Biz birlikte güçlüyüz. Бир тууган Азербайжан элин кыргыз элинин атынан тилектештик күнү менен куттуктайбыз. Qardosh Ozarbayjon xalqini Ozarbayjonliklar birdamlik kuni bilan tabriklaymiz. Birgalikda biz kuchlimiz. Бауырлас Әзербайжан халқын дүниежүзілік әзербайжандардың ынтымақ күнімен құттықтаймыз. Біз бірге күштіміз. Мейрамдарыңыз құтты болсын. Azerbaycan'ın doğan halkını bütün dünya raydaşı günü münasibetli kutlayarız. Biz birlikte güçlüdürüz. Əziz Azərbaycan xalqı, sizləri Türk ağsaqqalları arasında əlaqələrin inkişafı İctimai Birliyinin Gənclər Təşkilatı olaraq 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və qarşıdan gələn Yeni il bayramı münasibətilə ürəkdən təbrik edirik. Sizlərə uzun ömür, can sağlığı və daim xoşbəxtlik arzu edirik. Ümidvaram ki, türk dünyası üçün 2026-cı il xeyirli və düşərli bir il olacaq. Və bu fürsətdən istifadə edərək türk dünyasının gənclərindən gələn təbrik mesajlarına öz minnətdarlığımızı bildiririk. Var olasınız, bayramınız mübarək. Şirin dil, şirin dil, al bağrımı şirin dil.